Kişilər deyəndə ilk olaraq ağlınıza nə gəlir? Kişilər deyəndə həyat yoldaşım. Atam həyat yoldaşım. Mənə görə onlar hər ikisi də əsil kişidir. Heç nə. Heç nə. Hal-hazırda heç nə. Saqqal. Doğru, Ramiz. Bu saqqal nəsirdir? Nə bilir? Məxti açılanda qırxdıracaq. Gender, yəni başqa bir şey gəlmir. İnsan. Söz nəsi mənasında kişilik. İnsan, yəni gender yenə. Kişi deyəndə kişi qadını deyə ayırmıram, insan fikirləşirəm. Qadın deyəndə ilk olaraq alnınıza nə gəlir? Qadın, ona gəlir. Ona ən böyük sevgi deyil, ona gəlir. Qadın deyəndə ağlıma çox danışmaq gəlir, başqa bir şey gəlmir. Ayana, bəsdir də, yığışdır bu söhbətləri.